3 aydır Fransada davam edən ixtişaşlar və hökumətə qarşı etirazlar fonunda Prezident Emmanuel Macronun erməni məsələsini gündəmə gətirməsi təəccüblüdür. Azərbaycan-Fransa parlamentləri arası əlaqələr üzrə işçi qrupun rəhbəri Cavanşir Feyziyev deyir ki, məsələnin tarixi aspektləri də Fransanın xeyrinə deyil. Çünki 1915-ci il hadisələrində ermənilərdən daha çox Osmanlı türklərinin soyqırıma məruz qaldığı bəllidir. Cəmi 90-100 il bundan öncə Fransanın müstəmləkəyə çevirdiyi ölkələrin ərazisi dünyanın torpaq, quru torpaq hissəsinin 9%-ını təşkil edirdi. Tarixdə bu qədər genosid izləri qoymuş bir dövlətin rəhbərinin, bugünkü rəhbərinin belə bir açıqlama ilə çıxış etməsi utandırıcıdır. Qardaş ölkə olaraq Azərbaycan cəmiyyəti və Azərbaycan siyasi dairələri də Emmanuel Macronun açıqlamasını pisləyir və bu barədə diskussiyalar həm mətbuatda, həm parlamentdə, həm cəmiyyətdə getməkdədir və Azərbaycan Türkiyəyə qarşı edilən təzyiqlərin qarşılığında hər zaman Türkiyənin yanındadır. Fransadakı türk diaspor təşkilatları isə Prezident Macronun açıqlamasını təəccübləmirlər. Çünki Macron seçki zamanı Fransada yaşayan 500 min erməni əsilli seçicilərinə məhz bunu vəd vermişdi. Fransada yaşayan jurnalist Engin Akgürbüz hesab edir ki, Türkiyə də Fransaya eyni cür münasibət sərgiləməlidir. Fransanın indiyədək Əlcəzairdə, Afrikada, Vandədə törətdiyi qırğınları soyqırım kimi tanımalıdır. Şaşırmadım. Bir de şu var. Artık Fransa'da bu olay biraz çocuk oyuncağına döndü. Yani önüne gelen Ermeni soykırımı ile uğraşıyor. Önüne gelen herkes bu konuyla siyaset yapıyorlar. Çoğu da Ermeni diasporasının oylarını alabilmek için. Madem bu iş politikayla oluyor, Türkiye'de bir politika yaparak Fransa'nın yapmış olduğu bu soykırımlarını Türkiye'de tanımaya başlayabilir. Yani Büyük Millet Meclisi aracılığıyla olmasa bile şehirler bazında, belediyeler bazında bir takım kararlar alınarak bu soykırımlar tanınabilir. Fransadakı Türk diaspora aktiv fəaliyyətə keçməyə hazırlaşır. Bu ölkədə yaşayan Türklər Macronun bəyanatının hüquqi müstəviyə keçməsinin qarşısını almaq üçün aksiyalar keçirəcək. Fransadakı Türk diaspora təşkilatının rəhbəri Tahsin Tek deyir ki, hazırda bu ölkədə 810 min Türk əsilli insan yaşayır. Məhz seçici faktorundan istifadə etməklə Fransa hökumətini bu məsələdə geri addım atmağa məcbur etmək olar. Erməni diasporası gündəmi dəyişdirmək üçün şu anda sembolik olaraq sözdə soykırımın anma günü olması için bir cumhurbaşkanından söz almıştır. Ama bunun hiçbir hukuki dayanağı yoktur. Bizler Fransa'da yaşayan Türkler olarak bu konuya sessiz kalmayacağız ve bu konunun bir takım eylemlerimiz hazırlığı içindeyiz. Şimdi önümüzdeki aylarda Şubat'ın sonuna doğru bütün Fransa illerinde yürüyüşler düzenleyip ve bu kararı kınama protestoları yapacağız. Ve biz inanıyoruz ki bu Macron'un verdiği söz bir sözdür, bir kanun değildir. Havada kalacak ve geri adım atmasını sağlayacağız. Erməni Təşkilatları Əlaqələndirmə Şurasının rəsmi qəbul naharında çıxış edən Fransa Prezidenti 24 aprel tarixini erməni soyqırımına alma günü elan edib. Fransa 2001-ci ilin 29 yanvarında 1915-ci il hadisələrini erməni soyqırımı kimi tanıyan ilk ölkələrdən biridir. Fransadakı Türk diasporunun səyi ilə erməni soyqırımını inkar edənlərin cəzalandırılması haqqında qanunun qəbulunun qarşısı alınıb. İndi bu qurumlar Avropada yaşayan 5 milyon türkün və Azərbaycan diasporunun köməyinə arxalanaraq Fransa prezidentinin geri addım atmağa məcbur etmək niyyətindədir. Fərəh Sabirqızı, İlkin Mehdiyev, CBC.